Noyabrın 5-də Bakı Metropoliteninin 55 illik yubileyi və 6 noyabr Metropoliten işçilərinin Peşə Bayramı gününə həsr olunmuş təntənəli mərasim keçirilib. Tədbiri Bakı Metropoliteni Qapalı Səndər Cəmiyyətinin sədri Zar Hüseynov açıq elan edib. Bugün Metropoliten paytaxtımızın üçün gündən günə artan tələb deməkdir. Metroya gündəgün sərnişin etimadının artması bizi sevindirir. Dövlətimizin, ictimaiyyətin, insanlarımızın yüksək qiymətinə layiq olmaq böyük şərəfdir. Fəxri Metropolitençi adına layiq görülən metropolitençilərinin siyasını oxuduqdan sonra Bakı metrosu haqqında qısa film nümayiş olunub. Tədbirdə Azərbaycan İnvestisiya Holdinginin Hüquqi Təminat və Dövlət Qurumları ilə Əlaqələndirmə Departamentinin müdiri, Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin Müşahidə Şurasının üzvü Günel Cavadova, Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin sədr müavini Hidayət Məmmədov, İstismar üzrə Baş Mühəndis Əlixan Osmanov və Metropoliten İşçiləri Həmkarlar İttifaqının sədri Arif Mərdanov çıxış ediblər. Daha sonra həmkarlarını yubiley münasibətilə təbrik edən İstanbul Metropoliteninin baş direktoru Özgür Soy son illər Bakı Metropoliteni ilə işgüzar əlaqələrin genişləndirilməsindən qardaş ölkələri metropolitençilərinin qarşılıqlı səmərəli əməkdaşlığının əhəmiyyətindən danışıb. Bakı metrosu bütün Müslüman və Türk dünyasında kurulan ən eski metro, ilk metro 55. yılını kutluyor bugün. Biz de burada olmaktan dolayı bizi de aileden görerek buraya çağrıldığımız için, davet edildiğimiz için çok mutluyuz, çok gururluyuz. Çok güzel bir işbirliğimiz var. Birlikte birçok projeye imza atıyoruz. Sinyalizasyondan yeni araçların geliştirilmesine kadar, inşaata kadar, projelere kadar pek çok alanda işbirliği yapıyoruz. Tek millet, iki devlet denir her zaman. Biz de iki ayrı şehirde tek metroyuz Bakı Metropolitanı'yla. Bugün burada olmaktan dolayı çok mutluyum. Çok teşekkür ederim.